Azərbaycanla Ermənistan arasında post münaqişə ilə bağlı önəmli komponentlərdən biri də iki ölkə arasında olan dövlət sərhədinin müəyyənləşdirilməsi məsələsidir. Yaxın günlərdə delimitasiya və demarkasiya komissiyaları yenidən görüşəcək. Azərbaycan-Ermənistan tərəfindən sülh müqaviləsi üzrə növbəti təkliflər paketini əldə edib. Xarici İşlər Naziri Ceyhun Bayramov deyir ki, qarşıdakı həftələr ərzində Ermənistana cavab təqdim olunacaq. Yanvar ayının əvvəlində biz Ermənistan tərəfindən sülh müqaviləsi üzrə növbəti şərtlər paketini əldə etmişik. Hal-hazırda Azərbaycan tərəfi həmin paket üzrə öz daxili yəni işlər prosedura uyğun olaraq həyata keçirilir. Düşünürəm ki, növbəti həftələr ərzində böyük ehtimalla bizim tərəfimizdən cavab təqdim ediləcək. Ötən ilin sonunda iki ölkənin baş nazirlərinin müavinlərinin rəhbərliyi etdiyi nümayəndə heyəti sərhəddə görüşmüşdü və belə bir görüşün yaxın günlərdə də yenidən baş tutması nəzərdə tutulur. Mina xəritələrinin verilməsi ilə bağlı məsələyə gəlincə, Azərbaycan bu mövzunu müxtəlif platformalarda sistemli şəkildə səsləndirir və bunu hər zaman müzakirə mövzusuna çevirir. Ermənistanın yaratmaq istədiyi yeni dırnaqarası təmas xətti son 3 il ərzində tamamilə minalanıb. Həmin əraziyə 500 minə yaxın mina döşənib. Odur ki, mina xəritələrinin olmaması barədə deyilənlərə inanmaq mümkün deyil. Ceyhun Bayramov onu da dedi ki, Azərbaycanın regionda yaratdığı yeni reallıqlar bəzi dairələrdə narahatlığa səbəb olur. Elə Aşbanın Azərbaycana qarşı qərəzli mövqeyinin əsas səbəbi məhz ölkəmizin öz ərazi bütövlüyünü və suverenliyini bərpa etməsi ilə bağlıdır. Bir neçə gün bundan öncə bu baş vermiş, tamamilə ölkəmizə qarşı qərəzli və qəbul edilməyən bir addımı biz qətiyyətlə pisləyirik. Bununla bağlı olaraq Azərbaycanın Aşbadakı nümayəndə heyətinin rəhbəri çox açıq şəkildə etirazlarını bildirmiş və Azərbaycan nümayəndə heyətinin rəsmi mövqeyini çatdırmışdı orada. Belə xüsusi bir qərəzli və heç nəyə əsaslanmayan yanaşmanın və addımın atılması məhz ölkəmizin öz ərazi bütövlüyünün bərpa edilməsi, suverenliyin bərpa edilməsi. Ancaq bu bir işçi prosesidir. Və bu işçi proses demək olar ki, 20 il ərzində biz davam edirdik. Fransanın anti-Azərbaycan mövqeyi ölkəmizlə münasibətləri ən aşağı səviyyəyə indirib. Münasibətlərdə yaranan böhranın səbəbkarı da məhz Fransadır. Əfsuslar olsun ki, belə qəbul olunmayan negativ addımlar təşəbbüskarı hər zaman Fransa olur. Bəzi hallarda bu Fransa tərəfindən açıq bəyanatlar, ölkəmizə qarşı təhdid, ölkəmizə qarşı hansı hədə elementlərini özündə ehtiva edən açıqlamalardan ibarət isə bir çox hallarda heç ola bilsin ki, geniş Azərbaycan ictimaiyyəti bu barədə məlumatlı deyil. Ancaq mən onun tam məsuliyyətindən onu da qeyd edə bilərəm ki, bundan az olmayan örtülü şəkildə müxtəlif platformalarda altdan, belə demək olarsa, ölkəmizə qarşı da sistemli işin arxasında duran əsas ölkə məhz Fransadır. Bu addımlara Azərbaycan adekvat cavab verəcək. Rəsmi Bakı hesab edir ki, Fransa yanlış olduğunu nə zaman bildirərsə, Azərbaycan həmin vaxt onu dəyərləndirər. Nəzrin Hüseynzadə, Elçin Tağıyev, ATV Xəbər.